Mingə çevirdə özünü gülləliyən ahıl şəxslə bağlı bəzi təfərrüatlar məlumub. 70 yaşlı Bəxtiyar Səmədov bir müddət əvvəl yeni ev alaraq ikinci həyat yoldaşı ilə ora köçüb. O hələ ki istintaqa məlum olmayan səbəbdən evinin həyatında odlu silahla ağzından atəş açaraq həyatına son qoyub. Bəxtiyar Səmədov şəhərdə Optik Bəxtiyar kimi tanınıb. Onun ikinci evliliyindən 7 yaşlı oğlu var. Hadisənin baş vermə səbəbi araşdırılır. Qeyd edək ki, o yaralı halda xəstəxanaya aparılan zaman qonşusu tərəfindən videoya çəkilib. Bəxtiyar Səmədov həmin videoda özünü qüllələdiyini bildirib. Həkimlərin səylərinə baxmayaraq o xəstəxanada vəfat edib. İntiharın baş vermə səbəbləri hələlik məlum deyil.